Salam əziz şagirdlər və idman sevərlər. Bugünkü idman hərəkətlərinə başlayaq. Asta tempdə qaçışla başlayacaq hərəkətimizə. Bədənimizin qızışdırıcı hərəkətlərini edəcəyik. Keçək əsas hərəkətlərimizə. Birinci hərəkətimiz dayaq aparatı üzərində olacaq. Digər hərəkətimiz isə bunu bədənimizin ön əzələ qüvvəsi üçün də edə bilərik. Əllərimiz ayaqlarımızın altında hərəkəti icra edəcəyik. Digər hərəkətimiz qayıt hərəkətidir. Üzünə və yanlara. İndi isə növbəti hərəkətləri icra edəcəyik. Digər hərəkətimiz İndi isə kürək əzələləri üçün hərəkətlər verəcəm. Növbəti hərəkətimiz ayaqlarla qollarımız bir yerdə döşəmədən aralanır. İndi isə növbəti hərəkətimiz ulduz hərəkəti olacaq. Ayaqlarınızı bitişik şəkildə. Sonda bərpa edici hərəkətlər edəcəyik tənəffüsün bərpası üçün.
Beləliklə, bugünkü dərsimiz yekunlaşdı, əziz şagirdlər. Gələn dərslərdə görüşmək ümidi ilə.